özü təmizləyir, yəni təmizliyinə özü baxandır. Dindar olduğuna görə həddindən artıq təmizkardır. Natalya Sadıqovanın oğlu Ələkbər Sadıqov narkotik maddə ittihamı ilə həbs olunub. Deyir ki, oğlu Müsəlman Birliyi Hərəkatının üzvü olduğu üçün şərlənib. İnansız orası gedəndə siqaret çəkmirdi, indi başlayıb siqaret çəkməyə. Yəni siqaretsiz mən o həyat yaşanmışdı uşaq. Yəni dərdindən indi siqaret çəkir orada. Bizim prezidentin əlini böyük bir möhtəbərliklə əlini basıb Qurana, and içdiyi Quran bizim evdən müsadirə edildi. Quran yoxu, Quran kitabları müsadirə edildi. Və bu müsadirə aparandan sonra bir il saxladılar bu kitabları. Şərlənib Abşeron rayonu polis idarəsi tərəfindən aparılanda şərlənərək orada oğluma narkotiklə bağlı sual verilməmişdi. Orada oğluma dinlə bağlı sual verilmişdi ki, İmam Zaman ağanın gəlişinə inanırsan? O demişdi ki, bəli, inanıram. Ələkbər Sadıqov 2023-cü ildə eyni ittihamla həbs olunmuş onlarla məhbusdan biridir. Bir il sonra ona küllü miqdarda narkotik vasitələrin daşınması və emalı maddəsi ilə 4 il həbs cəzası verilib. Məhbus öz həbsini qanunsuz və siyasi sifariş olduğunu bildirib. Oğlumun görüş kağızında bir kənarda qırmızı hərflərlə şiə, bir tərəfdə radikal, aşağı hissədə isə narkotiklər. Niyə, nə səbəbə? 2015-ci ildə polisin Nardaran qəsəbəsində keçirdiyi əməliyyatdan sonra Müsəlman Birliyi Hərəkatının bir çox fəalı adam öldürmə, terrorçuluğa hazırlıq və sair ittihamlarla uzun müddətli həbs cəzalarına məhkum ediliblər. Hakimiyyət nümayəndələri təşkilatı İrana işləməkdə, şəriət dövləti qurmaqda və s. günahlandırıblar. Təşkilat üzvləri bu ittihamları qəbul etmir. Hansı qurumun qapısını döyürdük? Bizə deyirdilər ki, bizə sifariş yuxarıdan gəlib. Hamısı belə eləyirdi, yuxarıdan gəlib. Bizim sifarişimiz bu dindarların, əksər dindarların belə dalğada getməsi, yəni sifarişdir. Biz də ona görə, mənə hələ indiyənə kimi qaranlıqdır, mən istəyərdim, maraqlanam ki, bu sifariş kimdəndir və necə olubsa, qoy mən də bilim də, mənim də haqqımdır. Çünki mənim də oğlum siyasi məhbusdur. Mənim də haqqımdır, mən bilim ki, görüm bu siyasi motivli həbsləri kim qərarını kim verib, kim buna qol çəkib ki, həqiqətən də bu dalğada jurnalistlər, dindarlar, politoloqlar, nə bilim, hüquq müdafiəçiləri, bunlar getməlidir. Azərbaycan siyasi məhbuslarına Azadlıq Birliyinin 2025-ci ilin iyununa olan son hesabatına görə siyasi məhbus sayılan şəxslər arasında 241 inanclı şəxs də var. Bu il mayın 18-də Azərbaycanın İnsan Hüquqları üzrə müvəkkili Ombudsmanı Səbinə Əliyeva insan hüquqları aylığının elan olunması ilə əlaqədar müraciət yayıb. Elan olunub ki, ölkədə iyunun 18-nə qədər insan hüquqlarına aid tədbirlər keçiriləcək. Bundan öncəki çıxışlarında Ombudsman və digər dövlət rəsmiləri ölkədə siyasi məhbus olmadığını iddia ediblər.